Beynəlxalq Əmək Təşkilatı ilə birgə icra olunan layiqli əmək üzrə ölkə proqramı çərçivəsində məşğulluq orqanları əməkdaşları üçün 5-ci təlim kursuna başlanılıb. 3 gün davam edəcək kurs sosial cəhətdən həssas qrupların əmək bazarına daxil edilməsi mövzusuna həsr olunub. Ölkə başçısının sosial-iqtisadi siyasətinin prioritetləri sırasında işsiz və iş axtaran vətəndaşların səmərəli məşğulluğunun təminatı, xüsusilə də sosial cəhətdən həssas qrupların aktiv sosial müdafiə tədbirləri ilə əhatə olunmaqla əmək bazarına çıxarılmasına şərait yaradılması mühüm yer tutur. 2019-2030-cu illər üçün Azərbaycan Respublikasının məşğulluq strategiyası ilə bağlı dövlət başçısının sərəncamına əsasən Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən bir sıra tədbirlər görülür. Dövlət məşğulluq xidmətinin potensialı gücləndirilməsi layihəsi üzrə 5-ci təlim kursu da eyni məqsədə xidmət edir. 3 gün davam edəcək təlim kursu Azərbaycan hökuməti ilə Beynəlxalq Əmək Təşkilatı arasında imzalanan 2016-2020-ci illəri üçün layiqli əmək üzrə ölkə proqramı çərçivəsində təşkil edilib. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirinin müavini Anar Əliyev bildirdi ki, dövlət məşğulluq xidməti orqanları tərəfindən həyata keçirilən tədbirlər, eləcə də özünü məşğulluq proqramına cəlb olunmaq üçün müraciət edənlər arasında sosial cəhətdən həssas qruplara üstünlük verilir. Xüsusilə həssas əhali qrupundan olan vətəndaşlarımızın, yəni 50 olan şəxslərimizin, deməli gənclərimizin, pensiya yaşına 2 il qalmış şəxslərimizin əmək bazarına, deməli inteqrasiyası, onların işə düzəlməsinə köməkli göstərməsi ilə bağlı mexanizmlər haqqında məlumatlar veriləcəkdir. Azərbaycan Həmkarlar İttifaqları Konfederasiyası sədrinin müavini Cavanşir Alxasov, Azərbaycan Sahibkarlar Təşkilatları Milli Konfederasiyasının vitse-prezidenti Vüqar Zeynalov, Beynəlxalq Əmək Təşkilatının layiqli əmək texniki dəstək qrupunun Şərqi Avropa və Mərkəzi Asiya ölkələri üzrə ofisinin məşğulluq üzrə baş mütəxəssisi Mikhail Pushkin dövlət məşğulluq xidmətlərinin keyfiyyətinin artırılmasının və əməkdaşların peşəkar bacarıqlara yiyələnməsinin vacibliyini vurğuladılar. Növbəti günlərdə təlimdə əlilliyi olan şəxslərin əmək bazarına daxil edilməsi sahəsində Norveç təcrübəsi, əməyin təftişi və sosial cəhətdən həssas qrupların əmək bazarına inteqrasiyası və digər mövzularda beynəlxalq eləcə də yerli ekspertlər tərəfindən təqdimatlar olacaq. Ətən Abdullova, Cavid Şərifov, xəbərlər.